dünyanın ən məşhur tərəvəzlərindən biri olan kartof vitaminlər, minerallar və qida maddələri ilə zəngindir. Bununla belə onun faydalı xüsusiyyətləri hazırlanma üsulundan asılı olaraq əhəmiyyətli dərəcədə dəyişə bilir. Məsələn, kartof püresi ən zərərli qidalardan biri hesab olunur. Mütəxəssislər bildirir ki, pürenin hazırlanması zamanı qida lifi məhv olur. Dietoloqların sözlərinə görə, kartofun tərkibində C vitamini, B vitamini, o cümlədən B6 vitamini, kalium, magnezium, folturşusu, lif və digər minerallar var. O həm də karbohidrat və enerji mənbəyidir. Ən yaxşısı kartofu qabıqlı bişirib soyudulmuş halda yeməkdir. Soyuduqda tərəvəzin tərkibindəki nişasta davamlı olur və qan şəkərinin səviyyəsinin artmasına kömək etmir. Əksinə, bu formada olan kartof faydalı bağırsaq bakteriyaları üçün qidaya çevrilir. Kartof püresi tamamilə fərqli bir məsələdir. Məlum olub ki, tərəvəzin bu cür hazırlanması həddindən artıq zərərlidir.